birinci bu Onu maşınlar. eşitmişəm. Təzə toplu. Salam. Yox, təzə deyil, çoxlu Təzə deyil. toplu. Çünki təzə açılmadı nəsə. Bilmirəm nəsə oldu, açılmadı. Köhnə topludur. Olsun, Yox. təzədə bir qeyri-adi dəyişiklik yoxdur. Bir iki Tamam. dənə yeni nəsə var ya yox. Onu da deyərsiz, Yox, eynidir. Taş düşdü, eynidir. yazarsınız. Aha. Başlayaq izahlarımıza. Deyin görək, nə eləyəcəyik? Sual verin, zəhmət olmasa. Suallarınız hardadır? Suallarınız hardadır? Buyurun yazın görək. Topluluğunu ev tapşırığı olaraq hamı işləmişdi mi? Bəli, işləmişik. Mən bir də Problem. 15-ci suala baxaq burada, köhnə topluda. Burada başta Ama 15. iki rəqəmli. Ekranda gördüğümüz 15. Ehtiyac Bu. yok, iki rəqəmli deyim. Hə, bildim. Köhnə topluda, bəli. 15-ci sual. Yaxşı. Cəm düşdürürüz da müəllimə. Oradan anı çıxardacaqsınız. Yəni bu ikincini 220 üstəgəl 1, o birini 220 üstəgəl 3 görəndə artıq orada anı kəşf eləyə biləcəksiniz. Məlumə Yazın. birinci bölmə, siz ikinci bölməyə baxırsınız. Yaxşı, baxın da. Birinci bölmədə 15. Deyir ki, 24'ten böyük olmayan iki rəqəmli ədədlər ərsində. Məlumə, bu bilirsiniz nədir? İki rəqəmli ədədlərdən danışır da. İki rəqəmli ədədlər ərsində 24 və qarşılığı sadə olan neçə natural ədəd var? İki rəqəmli ədədlərdən danışır. Ha? Sizə orada bir rəqəmləri demir. Yəqin ki, siz o 24 vurulsun 1 minus A'da 1. O düsturu tətbiq eləmişsiniz, hə müəllimə? 1 minus B'de 1. Bu düsturu mu tətbiq Bəli, elədik? bildim. Oradan sadələri çıxmalıydım, çıxmamışam onları. Ay sağ ol, bəli. Üç dənə Çünki orada sadə deyir olur. iki rəqəmli Bəli, deyir baxın. axı müəllimə. İki rəqəmli Bir nəzərə rəqəmləri alınmalı. çıxmalıydım. Bəli. Ay sağ ol. Bildim, Əslində bildim. mən bu düsturu orada necə yadımda saxlayıram? Ədədin özü vurulsun 1 çıxaq 1 böl A. A burada nədir müəllimlər? A, B nəyi göstərir? Nəyi göstərir? Adda vurğulardı da. Sadə Müxtəlif sadə müxtəlif sadə müəllim. vurğu göstərir. Sayını yox ha. Müxtəlif, bəli. Müxtəlif sadə vurğu göstərir. Yaxşı. Özünü, bəli. Bəli. Sonra sual gəlsin. Müəllim, amma mən onu hile eləmirdim. Heç mən bu düsturu düzdü bilmirdim. Mən onu elə iki rəqəmlə de 11'den başlayırdım. O cürünü elə Yox, elimden birden saya ay saya. Hə, yaxşı deyirdim müəllim. ki. Birden desəydi 98, birden desəydi məsəl 3 rəqəmli 56. Onda nə tər sayadı? O da zülüm daha Ay olmalı. sağ olun. Ha, o yol deyil Ha, bak. deməli bu düsturdan istifadə Bəli. eləmək olar, hə? Bəli. Elə həmişə bundan eləyirik. İxtisar olunmayan sözü deyirsə, qarşılıqlı sadə də sözü deyirsə, o düstur işə yarayır. Yaxşı, sual verin zəhmət olmasa, sual gəlsin. Mənə ikinci bölmədə 14-cü sual, amma təzə topludan. 14. Təzə toplu açmadı. Siz istəyirsiniz sualı mənə oxuyun, mən deyim, yazın. Bir Sual verin. dəqiqə. Kitab var qarşınızda. Məndə də PDF-dir, xeyr. Görün, açabilirsiniz mi? Ona qədər kimin sualı varsa versin. Suallarınız olanda müəllimlər qrupa da atın, qrupda da müzakirə eləyək. Müzakirə İkinci eləyək ki, bizim bölmədə dərs onu. vaxtından çox vaxtımız qalsın, əlavə suallar üçün. Müəllimə deyir ki, ardıcıl 100 natural ədəddən ən kiçik və ən böyüyünün Bir cəmi dəqiqə. 559-a bərabərdir. Bir dəqiqə müəllimə. Ardıcıl neçə ədəddən? 100 natural ədəddən. 100 ədəd. 100 Aha. natural ədəddən Aha. ən kiçik və ən böyüyünün cəmi 559-a Bir bərabər dəqiqə. olarsa En kiçik, en büyük və ən böyüyünün cəmi. cəmi Aha, 559'a beraber olarsa. bu ədədlərdən ən kiçiğini tapın. Kiçiğinin ve en büyüğünün cəmi. Cəmi deyir, elə mi? 559'a beraber olarsa. Elə Bəli, mi? bəli, bəli, bəli. Yaxşı. Bizə deyir ki, bu ədədlərin cəmi. Özü ardıcıl ədədlərdilər. Müəllimə, sizə bir şey deyim. Bəli. Ardıcıl 100 ədəddir, düzdür? Ardıcıl 100 ədəddə sonuncu çıx birinci. Yadınıza gəlir, belə bir qaydamız var idi. Sonuncu çıx birinci. Anladım. Bölək ikiyə. Niyə ikiyə? Daha doğrusu bölürəm birə. Çünki ardıcıl ədədlərdə axı addımlar bir-birdir. Məsələn, 1, 2, 3, Bir-bir 4, 5. Bax, dərc eləyəsiz deyə belə danışıram, ha. Bölürəm birə. Sonuncu çıx birinci. Bölək addım üstəgəl bir. Belə bir qaydamız var idi mi bizim say düsturumuz? Cavab verir 100-ə. Elə müəllimlər. Buradan da tənliyi həll eləsəm, sonuncu çıx birinci, birincinin nömrəni yazıram da, bərabərdir nəyə? 99-a. Razısınız? Anladım, o bölüşüm 99. birdir. Onda o mənası nədir ki, daha o Mən bölüyə bir özüm yazdım yazmaqda. da sizi. Məsələn, addım 2 olsaydı 2-yə bölərdim, addım 3 olsa 3-ə İki bölərdim. Ona görə yazarsın da ona yazıram görə. da. Ha.
Yox, çi yazmırsınız. Hmm. Ardıcıl ədədlər bir-bir gedirlər. Düz deyib, bir burada gülməli görünür yazın. Sadəcə qayda olaraq yazıram ki, yadınızda qalsın ki, məsələn, bax, deyil ki, tam ki, 5-ə bölünən neçə üç rəqəmli ədəd var. Mən neyləyəcəm? Tonuncu üç rəqəmli ədəd 995-dir. Birinci 100 ilə. Mən Aha. böləcəm 5-ə. Niyə 5-ə bölürəm? Çünki 5-ə bölünmədə addım 5-dir. Başa düşdünüz mü mən niyə belə eləyirəm? Mən də bir gəlirəm. Sayı her Saydığımı iki təxmin. beşe beraberdi. Şimdi burada da fark bire beraberdi. De ona Bəli, göre bəli. Yəni ya. addım birdir də müəllimə. Hı. Başa düşdünüz necə? Bir addımdan bir gedir. Ona görə belə. Aha. Aha. Demək sonuncu sıraq birinci 99-dur. Və sizə deyir ən kiçiyinin ən böyüyünün cəmi. Yəni sonuncu sıra gəl birinci nə qədər dedi müəllimə? 559 dedi mi? Elə? Hı. Ay son, sistemi Yani həll eləyə 5 bilməzsiniz ile 9. mi müəllimə? Sistemi həll edə bilmərik mi? Ha, aydındır. Sizdən sonuncunu istəyir Bizden en küçüğünü, yani yoksa birinciyi istiyor. birincini? Yəni birincini istəyir. İndi gözləyin. Birincini istədiyinə görə gəlin sonuncunu məhv eləyək getsin. Tərəf-tərəfə çıxaq. Yadınızda saxlayın. Sistem tənliyi bir adada tez eləmək istəyirsinizsə, nə istəyirsə onu qoruyun, o birini çıxdaş eləyin getsin. Sonuncuları məhv eləyək. Tərəf-tərəfə çıxdıq. 2 dənə birinci bərabərdir. 559-dan 99 çıxanda neçə eləyir? 460 eləmir mi? Əməlimlə. Bəli, bəli. Birinci bərabərdir Bəli, bəli, bəli. 430-a. Aydın oldu mu? Bunu ibtidailər də işləyirlər əslində. Ha, aydındır. Bir dənəcə bu şeyi başa düşmədim ki, o sonuncu çıxaq birinci, böl bir üstə gəl bir. O Say düsturudur. Müəllimə, yüz say dənə, ha, düsturu. ha, say düsturundan. Mən Say sayını bilirəm, düsturu, ha, başa axı sayını düşdüm. 100 dənə demədi müəllimə. O Bəli, sağlıq bəli. şəklini Ha, atarsınız da say qruplara. düsturudur. Müəllimə, Ha, qrupunuzu say atarsınız, düsturu, ha. ibtidailərə də atacağım. Görüm onlar işləyə biləcəyimi. Bəli, üzr istəyirəm. Biz Tamam. hardan işləyirik? Bu hansı Müəllimə. testdir? İndi bu topludur. Topluğunu bitirib, indi güvənlə, mənlə birlikdə güvənin naturalına baxacağıq. Sonra mən sizə evə Çok mehem verəcəm. Yaxşı müəllimlər? Mehemin de bütün güzel. videolarını çekmişim. Bak siz arxayın düşüb mehemi işləmirəm eləməyin ha. Çünki biz bilmirik sertifikasiyanın birinci ilidir. Ola bilər rahat olar, lap yaxşı. Ola bilər çətin gələr. Çünki 11'lerin buraxılışlarını gördünüz necə sual gəldi. Blok imtahanına necə suallar gəldi. Yəni məktəb uşaqlarını o hala salanlar gör müəllimləri neyniyərlər. Ona görə müəllimləri ehtiyatlı olmaq lazımdır. Yəni bilikdir də nə ziyanı var. Çox xoş deyin. Yaxşı. Sual verin gəlsin. Sual deyin müəllimlər. Bax bu görürsünüzmü? Mən bu sualı heç işləməmişəm. Yəni yeni topluda mən bu sualı işləməmişəm. Düzdür, uşaqlar işləyiblər, abituriyentlər. Amma mən özüm işləməmişəm. Əsas odur ki, başa düşəsən. Başa düşdünsə, hardan verirlər, versinlər, onu da eləyəcəksən də onu. Əsas məsələ dərk Mənim etməkdir. sualım bir de Əbu Buyurun Bətlobdadır müəllimə. müəllimə. Əbu Bətlobda yenə təzə Səhifləri topluda neçədədir? Ya 42-ci sual. onu da sual oxuyun. Onu da sual oxuyun, mən yazım. Çünkü Aha, bizdeki təzə bir toplu dəqiqə. bilmirik. Təzə toplu bilmirəm niyə açmadı. İndi Bir baxacağım dəqiqə. dərsdən sonra görüm PDF-ni vurmadı. Deyir, M üstə gələk, N bərabər 56. Bir de dəqiqə müəllimə özür istəyirəm. Bir dəqiqə özür. Müəllimə oxuyun sualı. Buyurun. M üstə gələk, N bərabər 56 və M Aha. üstəgəl N 56'dır. Aha. Və əkop M'in 105 şərtlərini ödəyən əkop M'in Ekop. de 105'dir. Ay son. Emin M'in 105'ti. Aha 105. 105. Sonra. Aha. Bu değer M ve N natural ədədlərinin Ekop deyir yoksa ebob deyir. Dəqiq baxın. en kiçiğini Ekop. tapın. Ekop. Əkop, əkop, əkop. Aha. Yaxşı. Ekop emin 105'tir. Ama. İndi belə eləyək da. M plus N də Aha. 56'dır. Bizim başqa nə qaydamız var əlimizdə? Əkop AB vuraq əbob AB olsaydı tətbiq edə bilərdik. Əkop 105 o deməkdir ki, gəlin 105-i sadə vuruqlar ayıraq. Yəni ağlıma başqa bir şey gəlmir. Həqiqətən müəllimlər mən bu sualı işləməmişəm. Amma bu tipləri görmüşəm. 35 bölürəm 5-ə 7 7. Düzü? Deməli bizim vuruqlarımız 3 5 7-dir. Deməli müəllimlər bu M-in ədədi 3-ə 5-ə 7-yə bölünən ədədlərdən təşkil olunub. Məndən nə istəyir orada? Məndən nə istəyir? Ən kiçik qiymət. M ve N ədədlərinin en kiçiğini, bəli. Hə, ən kiçiyini istəyirsə müəllimə. Gəlin birinə 15 deyək. Eləmi? O birinə 15 desəm, bax birinə 3 vur 5 kimi düşünürəm də. 15 desəm, digəri olacaq nə qədər? 56 olması üçün 41 olacaq. Düzdür? Bu ödəməz. Fikir verdiniz, ödəmir. Hə, müəllimlər? Ödəmir axı. Çünki 41 ilə 15-in Bəli, əkrabı bəli. 105 eləməyəcək axı. Hər ikisi 3-ə 5-ə 7-yə Ay sən. bölünməlidir. Bəli, Bəli. ödəmə. Gəl, yox, heç olmasa bir tayında, yəni bu vuruqlar olmalıdır da. 35 götürüm o 21, birini. 35 kimi Ay son, yazdı? 21 yazsam. Görürsünüz mü? 21'in içinde 3 vur 7 var. Var mı?
Var. Var. Aspejin Ospeşin de içinde 5 vur 5x7 var 7 mı? Əçob neynirdi? Əçob deyirdi ki, mən böyüyəm. Böyüyü götür, 5 vur 7-ni götür, ged axtarışa. Axtarışa gedirəm, görürəm bunda 7 var. Deyirəm, məhz nəyimə lazımdır 7. Bu 3-ü götürürəm özümə. Düzü 35 Hı. vur 3 cavab oldu 105. Gördünüz mü müəllimlər? Tamam, götürdü. Ayşe, valla mən bu sualı Bəli, çıxmamışam. Sadəcə hazırdır. bilirsiniz necədir? Mövzunu yaxşı dərk edin. Bak görün niyə hel oldu, niyə Müəllim, aklınızdan gəldi. siz həm də ki MHŞM işləyirsiniz, bu sağlar sizin için heç nə olar. Bizim için elə belə olduğuna bakma. MHŞM işləyən. Əzbərləmişəm yaşında Hə? onu. Əzbərləmişəm demək olar ki. MHŞM. Kazan elin özüm Hə, işləyirəm yox. müəllimə. Sonra Siz laf bir gün seçirəm. belə... Mən yox, MHŞM düzü o sizinle o gruba qoşulmuştum. Ne yalan deyirəm. MHŞM məni necə qorxusu, öyle kabusum olub mənim. Yo yo, Qorxuram. Yəni onun narahat sualları olmayın. belə Mən indi çox inşallah çətin. sertifikasiya imtahanında, müəllimə, indi qrupumuz açılacaq da noyabrın biri. Mən Allahın izniyle nə sizə lazımsız sualları işlətməyəcəm. Nə də ki sizin başınızı alladıb, belə deyək də, üzr istəyirəm ifadəmə görə də, təkcə toplu iş deyək, hə bəsimizdir, kif eləyək, o mənim rahatlığım olar. Amma sayarları günah deyə adama söylərlər, ay müəllim, niyə bizi bu günə qoydun? O da olmaz da müəllimə. Düzdür Aydındır. müəllimə, mən yəni məktəbdə işləyirəm ya, amma ki 10-11, 9-un o bəzi suallar var ki, onlara heç vaxt siniflərə girməmişəm də. Yəni ona görə düzü bu uşaq da hazırlaşdırmıram ki, bu testi o qədər işləyim ki, əzbərliyim. Düzü bu sertifikasiyanın xəbəri çıxandan sonra mən bu toplumun içini aşmışam. Düzü çox şey öyrənmişəm, amma özümü qınıyıram ki, kaş ki əvvəldəndən belə yəni işləyərdim. YouTube-dan Eybi şey yox, narahat olmayın. Onlar hamısını düzələcək. Narahat olmayın. 10 sayın birinə qədər tam ödənişdir. Siz də hər gün rejimi ilə keçirik. Allah köməyiniz Əmin olsun gəlin. müəllimə. Allah razı olsun. Yəni Sağ olun. dualarımdasınız yəni Çox vallahi. sağ olun, var olun. Həm də bilirsiniz necə müəllimlər? Mən fikirləşdim ki, əgər ibtidai siniflərə 30 manata qoyuruqsa ödənişi, niyə riyaziyyat müəllimlərinə çox baha qoyaq? Allah Ona razı görə də olsun. onlar Allah üçün də razı əl olsun çatan doğrudan. eləmək lazım. Həqiqətən riyaziyyat müəllimlərinə çox baha qiymət qoymuşuq, bir mən özüm. Yəni, Çox. amma çatdırmaq olmur insanlıqda. Valla hansı müəllimə deyirsən elə deyir ki, adam şey, yəni düzü şey deyə Hə? bilmirsən Yox, də məndə də özü. var. Özəl qruplar, çox baha olan qruplar var. Amma bu qrupu elə açıram ki, hamı için əl çatan olsun. Hamıya. Çünki bax, Allah məsələn, biz razı olsun. şəhər müəllimləriyik də, şəhərdə yaşayırıq. Bizim üçün şagird problemi yoxdur. Şagirdin birini, məsələn, 80 manata, 100 manata götürür. Amma kənd yerlərində elə deyil. Axı 20 manat, 30 manat. Bu müəllim nə qazanır ki, nə də şey eləsin. Doğrudan elədim. Həqiqətən elədir. Kənd yerində özə ki, 2-3 Siz dənə de müəllim olur. özünüz Bir 30-40 uşaq imtahan verəcək bu ilə yox. Hə, bu da nədir ki? Yar sonra getdi, yar sonra. məsələn, mən uşaq hazırlasam repetitorla məşğul olsam heç bu qədər qorxmaram düzü, amma heç onu da eləmirəm deyən ona görə laf Hə, qorxuram. olur. Elə kəndlər var ki, orada məsələn, baxırsan, 20 uşaq bu il məktəbi qurtaracaq. Heç onlar da çoxu başqa yerlərə hazırlığa gedirlər. Yəni, rayonla şəhər bir deyil. Yaxşı. Müəllimlər, başlayaq. Sual verin zəhmət olmasa. Sual deyin gəlsin. Yani orada elə bir dənə bak orada 45'te var bilirəm belki Harada onun müəllimlər? kimi deyil Harada o təzə 45 deyil? toplumdan deyirəm. Sualı Elə deyin. Əkop Əbob'a ait. Sualı deyin. Mən Deməli sualı A'nın soruyorum. B nisbəti 4'te 3'tü. Bir dəqiqə müəllimə. A'nın B nisbəti. B'de A Anladım. beraber de 4'te 3. Müəllimə, indi gözləyin. Bax, cümlənin haqqını verək. A Aha. bərabərdir 3K Aha. götürək. B bərabərdir 4K. Niyə 3K 4K Beraber de götürürəm? 4'te. Çünki mən nə bilim dəqiq bəlkə 4'dür, bəlkə 4'ün misilləridir. Ona görə K ilə götürürük də. Yəni ixtisar olunub bu. Aha. Sonra sual deyin. Davam Sonra edin. Əkop A'nın B, A'nın AB, üstə gələ Əbob AB, bərabərdə 104. Aha. Biz buradan B çıxaq A'nın fərqini istəyirik. Hə, müəlliməcən, bu çox rahatdır. Baxın, A-ya mən nə dedim? Aha. 3K, B-yə 4K dedim, düzdür? Müəllimə, Düzdür. gətir bir yerinə qoyuram. Aha. Bax, əkob 4K ilə 3K-nın əkobu nə olacaq? Kömək eləyin mənə. Deməli hasil olar da 12K. 12 Hə, da kolar. 12-dir. Arıcı 12 ədədlər. kolar. Yadınıza saxlayın. Arıcı ədədlərin əkobu Ama onların 12 hasilidir. ardıcıl ədəd 12. Ardıcıl cüt ədədlərin əkobu isə onların hasilinin yarısıdır. O birini siz gedin yoxlayın. 2 ilə 4-ün əkobu nədir? 2-ni vurun 4-ə bölün 2-yə. Məsələn, 8 ilə 10-un. 8-i vurun 10-a bölün 2-yə. Deməli, ardıcıl cüt ədədlərin əkobu onların hasilinin yarısıdır. Yaxşı? Bu oldu Aha. 12K. Üstə gələk. Müəllimə, 3K ilə 4K-nın bəs əbobu nə olacaq? K olar. Ay, sağ ol. O da K. bərabərdir 104-də. Gördün Ay, mü necə rahatdır? bildim. Bildim 13K müəllimə, bərabərdir bildim. 104-də. K'mız da eləyir 8. Bitti, getdi. K 8-indir. Məndən nə Allah istəyirsiniz? razı olsun. Sualı deyin. Başa düşdüm.
Salda ne Çox istəyirdin asan. müəllimə? Heç A minus B, A minus B minus A-nı istəyirdi B Hə, B minus minus A. A. Müəllimə, B-miz 4 K-dır, bu da 3 K-dır. Elə 4 K-dan 3 K-nı çıxaram K. Elə K da 8-dir də. Bəzi müəllimlər bizi Aha, deyirlər. bəli. Zülm çəkirlər, 4-ü vururlar məsələn 8-ə, lap böyük ədəd olanda da 32, nə bilim 3-ü vururlar 8-ə. Sonra 32. bunları çıxır. Nə edirəm? Elə bu K-ları çıxaram. Bir dənə K böyür, bir dənə K-nı tapdım da. Sonra. Allah, hə. Mən Müəllim. şəxsən öcə beynimdə elə deyirdim ki, 32 çıxaq Yox, 24. neyiniz siz çəkin. Beynimdə özüm. Eləşdiyin daha rahat olsun da. Yaxşı. Sonra sağ deyin gəlsin zəhmət olmasa. Ayın birində Allah qoysa kurikulum qrupuna da başlayacaq da. O da açılır. Ama 10 günlər ayrı olacaq. Yaxşı. Deyin görüm. Sual verin zəhmət olmasa. Sual. Sual Biz de gəlsin. orada deriz 57'nin kvadratı üstüne göre 38'in kvadratı sadə vurukların sayını istəyir. Baxırmış 57'nin o kvadratı. suallarda Neçə müəllimə? 57'nin üstüne kvadratı. göre 38'in kvadratı. İndi Üstüne göre gözləyin. 38'in kvadratı. Gözləyin. Sadə 57'ni vurukların yazaram. sayını. Səbirli olun deyə yazacağıq. 57'ni yazaram 3 vur 19 kimi. Elə. 3'ün kvadratı vuraq 19'un kvadratı. Elə mi müəllimə? 38'i yazaram. 19'un kvadratı vuraq 2'nin kvadratı. Niyə belə yazıram müəllimə? Yadınızı saxlayın. Əgər qüvvətlər bərabərdirsə, əsası vurmağa ihtiyarımız var. İndi yəni mən 38'i niyə 19 vur 2 kimi yazdım? Başa düşdünüz də yəqin ki. Eləmi? Bildim, bildim. Aha, müəllimə, Aha. 19'un kvadratını çıxardırsınız. Yerdə qalır nə? 3'ün kvadratı, üstə gələk 4'ün kvadratı. Gördünüz mü nə qəşəng səliqəlidir? 19'un kvadratı vurulsun. 9 üstə gəlinsin. 16 nə qədər edir? 25. Elə? 25 də 5'in kvadratı. Məndən nə istəyir orada? Ha, orada Orada 4 niye olacaq 4'ün benim için. kvadratı? Orada 2'nin Ha, kvadratı 2'nin olmur mu? Orada kvadratı. Ha, 2'nin 4 olur. kvadratı. Özür istəyirəm. Mən niyə 4 yazdım? Texniki səhvdir. Hə. 9 üstə gəl 4. Bu da Hə. eləyir 13. Müəllimə, 13 eləyir bu da. Ay sağ Aha. olsun. İndi Aha. yaxşı. Mənə deyin nə istəyir orada? Bilmirəm sualı. Sualı deyin. Natural sadə vurukların sayını istəyir. Müəllimə, ikinci dənədir də. Sadə vurukların sayı yoxsa müxtəlif sadə vurukları? Yox, elə sadə vurukların Müəllimə, sayını ikisi deyir. burada, biri de burada. Neyse, Üçte kimisi dənədir. aldı Nərimən Üçte qrup? dənə. Ha, 19-13. Müəllimə, üç dənədir. Yox, 3 dənə. Ha. Ay Allah, ha, onda hamısını götürürük. Ha, Sadə sadə dənədir. vuruq deyəndə onda Müxtəlif sadə vuruq deyim. Üç dənədir. müxtəlif deseydi onda 2 dənədir. Müxtəlif bir Mənim dənə neyse, deyim. uzaq sual idi Müxtəlif bu. Bak, 45-ci sual natural dedi. böləndi, müxtəlifdir, sadədir. Bunları qatıb qarışdırıram mən. Ha, sadə Yox, deməli müəllimə, 3 də, dərk ha, eləyin. 1-dir. Dərk eləyin, müəllimə. Əzbərçi deyil əmin. Onu da öyrənə bilməzsiniz. Yaxşı, sual deyil. Axşam sizə qəşəng faiz çəkəcəm. 6 testi birdən təkib atacağım. 6 testi, hə, 6-sını birdən atacağım. Yaxşı, sual verin zəhmət olmasa. Ha, var mı sualınız? Buradan önce bitti bende natural Yoxdur da natural müəllimlər. ədədlerden. Ben. İndi heç kimdə yoxdursa güvənin B-sinə keçirik. Güvənin B-sini məndən birlikdə işləyəcəksiniz. İndi baxacağım adam maraqlı sual varsa seçib verəcəm. Bax mən sizə bir şey deyim ki, bak güvənin B-sini valla YouTube'a yazsanız bəlkə də izahı çıxacaq. Amma ki o izaha baxmaqla var. Eləcə oturub baxırsan, heç nə eləmirsən. O ilə heç nə öyrənə bilməyəcəksiniz. Öyrənərsiniz, amma Bəli. 10 gündən sonra yadınızdan çıxacaq. Ən yaxşı öyrənmə üsulu müzakirə eləyin. Yaz. Qrupa sual atın. O sualın hardan cavabı niyə elə oldu? Bak, məsəl üçün indi görürsünüz mü? Riyaziyyatın Zoom'da olmasının üstünlüyü bilirsiniz nədədir? Sual verə bilirsən, səhv açırsan deyirsən niyə belə elədin, niyə hardan aldın? O YouTube'da onu 3 saat yazana qədər. Ona görə məncə Zoom daha məsləhətli o ders olur. Belə baxanda ha. Bəli. Səs açıb sual Düm verirsən. yaxşı. Amma güvən yoxdur bizdə. Mən atarım. Yadıma salarsanız atarım. Məndə var. Qoy baxım görüm burada maraqlı sual var mı? Bir dəqiqə. Yox, burada ardıcıl ədədlər falan bunları bilirik də. Üçə bölünmə qaydası. Düzdür müəllimlər? Bunu gərək özlərinizə Bəli. çalışasınız. Mən sizə deməli, qoy maraqlı sual seçim ki, müxtəlif sadə böləndən müxtəlif sadə vuruq eyni şeydir. Bunu yadınızda saxlayın. Bunlar eyni şeydirlər. Müxtəlif sadə vuruq, müxtəlif sadə bölən. Hə də eyni şeydir, eyni anlayışdır. Aha, bax məsələn maraqlı samballı sual burada şeydir. Aha,
Sən ballı sual burada müəllimə. 51-ci 52. sual. 51 maraqlıdır, 52 maraqlıdır. 51. 50 sual 51 haqqında. dedim ki onu Hə, ya deyirəm ki, sən ballı deyəsin. sual işləyək. Niyə mən sizi anladım? Ya sən iki vurucu Yaş, suallar. yaş. Düzdür, ya sən suallar işləyəcəyik müəllimə. Elə müəllimimiz var ki, məsələn problemi var. Sən sualı işləməliyik, o heç. Amma ki, dərs vaxtı gəlin sən ballı suallar işləyək də. Tamam. 51 iş deyir indi mənim. 51 işləyirsiniz, sonra əl için. 2 dəqiqə vaxtınız var. Tamam. Buyurun. Altı bilmirəm. 51'i yazdım ama bilmirəm düz yazdım yoxsa səhv Yox, yazdım. bildi bilən gözün. Düsturu bilən yazacaq. Asan sualdır. Aha. Düsturla yazırım. Ben de Hı-hı. düsturla yazdım. Burası karıştırdım. Ekobuna ne baba bir şey yazdım ama bilmirəm. Ama kitabı yani kaydadan istifade edemirəm de. Diyelim koy özüm. Ben size Yani demedim diyelim. mi ki düsturu bilmezsiniz? Ebob AB neye beraber idi? Kök altında. Kök AB altında. böyle şey. Ay son elə 4 İkinci. 4032'ni 7'ye Ha. bölersiniz Ha. çoxdan cevap çıxardarsınız. Gördün Yaxşı ha, müəllim. 576 ondan da 24. Ha, Ay onu da düz yazmış. aydındır mı? 52-ci sualda onun Yani xalası oğludur. Ortaq olmayan sayda vuruqların burada da hansı elementi vururuz. bölünür? Ha, ABC'de Ay onda. sağ olun. Bəli müəllimə. Yaxşı. ABC'de. Ha, onu da düz yazdım bakalım. A, B, C. A, B, C. Yaxşı. Su. Evi 24 vur. Bu da 6. 12. Odudan da 12. 12 çıxır. Aydın oldu mu? Asan 12 sual idi çıxıyor. Onu da əslində. düz yazmışım ben. Çox da qeyri-adi sual Yok. deyilmiş əslində. Yok, Düsturu bilmək lazım düsturu olacaq. bilmesen benim. Yani ki yazmak olmur. Yani ki Hı-hı. düzü. Onu da tez öğrenmiş. Eğlenəsiz. Mən dərsimdə ümumiyyətlə müəllimlər bilirlər, səmimiyyət var. Yəni bilməmək ayıb deyil ki, durum da anlayayım ki, niyə bilmirsən? Zamanında mən də nəyisə bilməmişəm də, nə olsun. Aha, bax məsələn, mənə yazın 56. Sonra 58 asandır. 58 şahidin. Onsuz da görürsən ki, bu 18'e bölünür. 27 ilə işləyəcəksiniz də. 58 rahat sualdır. Bildiniz də niyə? Neçen işte Müəllimə, benimle. mənə işləyin 56-cı sual. O da nəyə görə 56-nı verirəm? Ki görüm düstur yadınızda qaldı mı? Onu yoxlamaq üçün. Yoxsa belə qeyri-adi sual deyil. Benimle düsturlandı da düsturlandı. A bırak 1 minus 1 böyle A'da 1. Yani sade Bəli. vuruqları yazırız Ay sağ olun. ben Bəli onu müəllimə. düstur yadımda kaldı. Bir, A'da 1 çıxılsın. Özü vurulsun. Yok, Müəllimə, ədədin quru orada. dildə belə yadınızda saxlayın. Özü Özü vuraq. Bir çıxaq, bir bölək A. vuruq. A, B, C bildiniz də nədir? Müxtəlif sadə vuruqlardır. Bir çıxaq, Sadə bir bölək B. vuruqdur. Aydın oldu mu müəllimə? Ben. Ayfan. Çox ayfan dedi. Yaxşı keçək. Keçək. Deməli. Sual gəlsin. Qocanın maraqlı sual var mı? Hə, bax mən istəyirəm 73 yazasınız. Qəşəng sualdır. 73. Buyurun. Buyurun 73. Kuru qruplarımızda varsınız da sabah dərsimiz var orada. Bəli, Ödən dərsdə ödənilmişsiniz. qoşulur. Var, oradayım. Keçən səfər öyrəndim qəşəng sizdən. Çox Hə, şey. maşallah olsun. İndi gələn də bu dərs təkrar Geri eləyəcəyik. Hə, bu dəfə təkrar eləyəcəyik müəllimə. Təkrar eləyəcəyik, bir də test işləyəcəyik birlikdə. Əslində o testlərin izahı YouTube-da dolu deyil, mən də vermişəm. Amma birlikdə işləmək daha yaxşıdır. Cinayə müəllimə, lütfən Birlikdə yazmayın, işləmək. zəhmət olmasa. YouTube'da bakmayalım. YouTube. Daha burada birden 11 götürdük Aha, müəllimə. Birdən 11-dir, da cəmi 12. hele. 11 de çok. 12. 11, 12. Cevap iyi variantı. Şef Bilmirəm gidiyor. müəllimlər. Bir toplayıcı 12. Bəli, Bir, iyi iki. variantı. Bak gözlüyün. D, A ve B fərqli ədədləri üçün əcəb ödəminin ən böyük qiymətini deyir. Ən böyük əcəb 11-dirsə, səhv götürürsünüz. 11 ilə 1-i kim götürdü orada? Mən 11 Ben de düştüm öyle göndərəm. onu değil. Xeyr, o birinə Sen də. bir dediğin. Bak gözlüyün, əcəbı deyir Aha. elə. Bir də deyir. Hə, 11 əcəb 11 deyir. götürdüm.
Yox, əkobu deyir, düz deyirsiniz. 11 ilə 1 gedər, başqa bir şey getməz. Getməz. Əgər 10 düşünsəydiniz, axı əkob 10 ilə 11-i nə? Əkobu 11 eləmir ki. Bəli, bu yeganə versiyamız 11 ilə 1-dir. Başqa bir yolumuz da qətiyyən mümkün deyil. 11 ilə 1-ni toplayanda 12-dir. Ya Əgər A Allah, və B 11 ilə ədədləri 11 götürsəm fərqli deməli deməsəydi, ki. 11 ilə 11 götürərdik. Ay sağ ol. Fərqli söz Əgər olmasaydı, ay fərqli sağ ol. 11 deməsəydi. 11 götür. Amma fərqli sözü deyib axı. Dediyinə görə day məcburiyyətdən. 12. Məcbur qaldıq, belə deyək. Bu niyə getmir? Gözlüyün. Yormuram mən sizi. Yo, məlumə xoşdur, nə yormaq, Allah köməyiniz olsun. Sağ olun, sizin de. El adam var, danışıq adam yorur. Rahat Maraqlı yorur. danışırsınız. Ya, bunlar asan suallardır, müəllimlər. Bunlar asan suallardır. Bu cədvəllə nəsə bir şey düşə bilər. Bu da asandır da. Görünür ki, 2-dən 3 dənədir. 2 üstü 3. Bilirsiniz də bunu işləməyi. Hə, müəllimlər? Ha, 3 üstü 2, Bəli. 3 üstü 1. 2 üstü 1. Natural bölənlərin deyirsə, üstlərini toplayıb bir gəlib vurulur Ay sağ ol, bir-birinə. qurtardı getdi. Bəli müəllimə, qurtardı getdi. Gizli canım. Bak, oğlum ona deyirəm bu sualı eləsin. 84, maraqlı sualdı. Venn diaqramı ilə. Ancaq ortaqlar əbub olur da mənə. Bilmirəm. Əbub abi. Mən deməyəcəm heç nə. Quruq. Bir Sadəlikləmək variantı başlayalım. da Əbub abi. Mən ama başa düşmədim düzü. Mənim narahat olmayın, öyrənəcəksiniz. Bir dənə səbirli olun, görün nə istəyir sizdən. Bax, bir Ah, müəllimə, də kaşfetsə müəllimə, odur, gördüm odur abi. nəyisə eləyənmirsiniz. Ha, tez qaçıb YouTube'a baxmayın. Bax, biri mən olun, mənim dərsimə tez qaçıb baxmayın. Biraz məşq edin, biraz çalışın. Gördünüz, heç eləyə bilmirsiniz. Hə, onu da baxın. Yoxsa belə öyrənə bilməzsiniz, ha. Tamam. Valla, mən vaxtıyla elə məsələlər olub ki, ehtimalda bilirəm ki, YouTube'da onun izahı var. Açsam bu dəqiqə kimsə izah eləyəcək, baxa biləcəm, amma baxmamışam. Saatlarla işləmişəm. Axırda demişəm, ama bu nə var ya? Bunu mən gedim kökündən araşdırım da. Oturdum bütün, təsəvvür edin ki, ibtidai sinifdən tutmuş, bütün sinif testlərinə qədər hamısının ehtimalını işlədim. Keçdim toplumunu özüm işlədim. Sonra güvən işlədim. Sonra nə o bu? Axırda kitab tapa bilmirdim də, yəni mən ehtimal işləməyə. Təsəvvür edin ki, gedirdim dükanlara, məntiq kitablarını deyirdim ki, arxasında ehtimal suallar olur axı. Deyirdim, onlar çəkimdə, mən bunu götürüm işləyərdim. Çünki nə edirəm məntiq kitaba? Gedirdim elə dükanlara girirdim, mən ehtimal şəkilləri çəkib gəlmiş deyirdim. O dərəcədə. Yəni, siz də inşallah ki, araşdırsanız, yaxşı çalışsanız, nəticəniz də yaxşı olacaq. Gəlin mən deyim, sonra Zoom bizi atacaq, qaytarıq sonra dərsə. Deyir ki, Venn diaqramında A və B ədədən sadə vuruqlarının yazılarsa, rənglənmiş sətdəki vuruqların hansı aşağıdakılardan hansına bərabərdir? Məlumə, bu ortaq vuruqların sayıdır da, düzdür, ortaq. Yəni, A'da da var, B'də de var, düzdür. B'de Məsələn, de var. gəlin mən bunu sizə praktik yoldan başa salım. Hə, onları hoks-hoksdan başa salım. Məsələn, baxın, 2-dir, 3-dür. Burada da olsun 7, məsəl üçün deyirəm də. Qoy, burada da 5 olsun. Elə mənim. 5 olsun. Bəli. Bak, təsəvvür ki, birinci ədədimiz A və B ədədən sadə vuruqların sayı rənglənmişsə də nə göstərilir? A'mız nədir? 10 vuraq 3 eləyir 30. A'mız 30'dur. Düzdür mü? B'miz de 35'dir. 30 ile 35'in əkobu nəyə bərabərdir? Yəqin ki, deyəcəksiniz 210. Elə? 210. Bəyən bu Evet. rəngli hissədə 210 yazılıb? Yox. Elə bu getdi. Buna bir Yok. quş. Əbob nədir? 35 ilə 30'un əbobu nədir? 5 değil. Beş. Ay, elə Bəli. tapdım da. Aa. Aa, bu da bu Bəli, getdi. bəli, bəli. Gördünüz nə qəşəng praktik Bəli, yolla. Valla bunun düsturuna heç bəli. kim yanında qalmaz. Həqiqətən qalmayacaqdı. Belə yol daha yaxşıdır. Allah razı olsun. Sağ olun sizden de. Sonra getdik. Elə bilərsiniz bunu əzbərləmişəm. Qətiyyən əzbərləmişəm. Sonra. Yok, Yaxşı. mənim o praktik yol var idi məsəl üçün. O mənim ömrü boyu yadımdan çıxmaz. Bəs Doğrudan praktik nə? yol çox sevərdim yaxşı. Bəs nə? Həmişə bir B variantımız olmalı. Müəlliməcan, deməli Zoom'dan bizə xəbər gəldi. Bizi çölə tullayacaq. Ona görə nə edirik? Bağlayaq, təzə bir də qayda. Özü bilirsiniz necədir? Çölə atır. 10 dəqiqə gərək fasilədə qalaq. Bir dən bağlayayım yerini. Qəşəng üsulla elədik. Məntiq. Rahat tapdıq. İndi 85 eləyin görüm. 85 yazaq.
B variantı tapdım, ama bilmədim düz tapdım yoxsa səhv. Gəlin B baxaq da. variantı. Deyir ki, rənglənmiş hissədəki vuruqların hasilini tapın. Əlbəttə ki, neynəyəcəyik? Sadə vuruqları ayıracaq. Rahat saldım Hadi müəlliməsi bakalım. dedə. 28-i Aha bölürəm ben. 2-yə. 14. Bölürəm 2-yə. 14, 7, 2, 7. 7. 24-ü ayırıram. 2, 12, 2, 6, 2, 3, 3. Yəni 3. mən Venn diaqramı ortaya kəsişənləri yazacağım. 2 dənə 2 yazacağım da. Başqa bir şey yaza bilmirəm ki. Düzdür müəllimə? 28 tərəfə Düz. bura düşür 7. Bu biri tərəfə də düşür 2, Aha. bura 3. Düzdür? Bizdən də 6. qaraların hasilini istəyir də. 7 vura 6, 42. 42. Aydın oldu mu hər Düzdür. kəsə? Bəli. Aydın. Doğrudur. Qəşəng. Getdik davamına. Bunlar da asandır, rahat sualdır. Bunları yaza biləcəksiniz. Gəlin keçək B variantında qəşəng suallara. Bax, məsələn, qəşəng sual budur. 106 ilə 107. Buyurun, zəhmət olmasa. Burada həmişə çalışıram, ama qoy bax. Diqqətli olun, məntiqlə düşünün. Kənar səsləri var mı 21. ya? Bax, 4-ə böləndə 16, qalır. 7. Bunu bilirsiniz neyini? Bay, belə yazsanız bəlkə də görə bilərsiniz. 4-ə böləndə qalır 3. 5-ə böləndə qalır 4. Bəlkə nəsə görə bilərsiniz. Mənim 7 ilə 9. 4-dən 5-in əşyovunu tapıb üstünə 1-i gəlir. Niyə 1-i gəldi? 7 ilə O 9. 1 hardan çıxdı? De orada 7 ilə. dörde böldükte kalsa 3, fark birdi. Beşe böldükte kalsa 4, yine fark birdi. O farkı gəlir üstünə. Gəlmirsiniz müəllimə. Bax, lap de, tam ki elədiniz elə. Bax, imtahanda niyə bir balınızı itirirsiniz? 4 ilə 5-in əcəbi 20-dir. Üstə bir gəlsəz 21. Bəyəm 21-i 4-ə böləndə qalıq 3 eləyir müəllimə. Bir yoxlayın da bunu. Sizin Aha, düşündüyünüz bax ama. bu səhvi o testi tərtib edənlər də düşünürlər. Ha. Bir çıxırıq. Bir çıxırsınız. Akşamını söylüyoruz. Hər vaxt Bir söyləyirsiniz. çıxırıq, Ay bəli. son. İndi yoxlayanda həqiqətən də görürsünüzmü? Yoxlayın ha cavabınızı. Bir bal da bir baldır da. Nə ziyanı var? Sonra. Aa, düzdür, düzdür. Yaxşı. Tutmak lazım. 107'ye baxaq. Deyirəm bir adam olsaydı bizim bu saydan altı sındırardı. Qoy bir daha söndürüm gəlin. 107'in 8'i yazın zəhmət olmasa. Müəllimə, bir dənə o sualda var, birdən qaranlıq nə qaldı mənə? Orada 4, 3, 5 deyirdi. Niyə bəs 3-ü götürmədi, yerə 4 ilə 5-i götürdük? Bir dənə ona yazın. 4'ə böləndə qalıq 3. 4'ə böləndə qalıq 3. Qalıq 3 Hə, deyir. 4-ə böləndə qalıq da 3. Hə, Bax, başa düşdüm, hə. Orada səhv oxumuşam, hə, bildim. 107'de 8 ile 12'nin əcəbunu tapırıq. 160'ı bölürük əcəba tamı götürürük. Ay, sağ ol. Eminsiniz? Aha. Düz. Eminsiniz? 160'da 24'e bölürük. 108'e ve 12'ye Bəli, bölün. 160'dan 160'da 7 hiç hey, 24'e. düz düşünmürsünüz. Deyim mən sizə. Mənə deyir Aha, 160'dan buyurun. 7 cüt, tək, nə bilim, 2 rəqəmli, 3 rəqəmli sözü deməyib də. Deməyibsə, deməli mən rahatcana kef eləyəcəm. 120-ni böləcəm 8-ə. Eləyəcək 15 dənə buradan. Elə mi? Məlumə, 160. 120 niyə? 160 da xı. Hə, 160. Hə, Aa, buyurun. mən deyəcəkdim 160 Hə, da. 160. 120 mən niyə gördüm? Maraqlıdır. 20 buradan. Düzdür? Sonra 160-ı böləcəm 12-yə. Nə qədər düşür burada deyin görüm. Bir dəfə. 40-ın da içində 3 dəfə. 13 dəfə də burada. Qalıq Üç mənə dəfə. maraqlı deyil. İndi qulaq asın. Axı həm 8-ə, həm 12-yə bölünən ədədlər də var. Bu 24 deyil mi? Hə, müəllimlər? Aha. Deməli, mən 8-ə bölənləri sayanda, bir də 12-yə bölənləri sayanda əslində 2 dəfə saymış oluram. Yəni, bir ədəddən 2 dəfə demiş oluram. Təsəvvürün 24-ü burada da deyirəm. Burada da deyirəm. Elə şey mi olar? Deməli, mən 24, 160'ın 24'e bölenden yani 24'e bölünen neçeden adet var onu tapmalıyım. 160'ı bölürüm 24'e. Düzdür mü müəllimler? 20, Aha. neçə dəfə eləyir? 4 dəfə 7, 28, 14, 6 dəfə. 6 dəfə. 6 dəfə də buradan. İndi mən nə eləyəcəm bu 6-nı? 20 ilə 13-ü toplayıb 6-nı oradan çıxar. Elə bir ki, kəsişməni çıxıram da oradan. Başa düşdünüz nə demək istəyirəm? Müəllimlər, Ha. Ha, bu 33'dən biraz rüce gəliz oldu. mənimə gəliz olmaz. Kəsişməni çıxıram. Bax, təsəvvürün ki, mənə deyirsiniz ki, Ha. Hadi hə, düşünməsi var da, ha. müəllimə, bax, təsəvvürün mənə deyirsiniz ki, 3-ə bölünən ədədləri tap. Deyirəm 3, 6, 9, 12, 15. Elə. Sonra deyirsiniz 5-ə bölünənləri tap. 5, 10, 15. Belə gedir də, düzdür. Fişir verirsiniz mi? Bu Ha, 11-ci o 15'i 2 dəfə burada da saydım. dedin 2 dəfə saydım axı mən.
Aydın Aha, mı bəli, bəli. Ona görə də siz o Tamam, bəli. kəsişməni nəzərə almalısınız və oradan çıxın onu. Aydın oldu? Aha, tamam. Bəli, Aha. Sonra. Yaxşı. Getdik. Devam. Tamam mı? Devam mı? Türkler demiş. Tamam mı? Tamam. Devam. Devam. Bəli. Qarşılıqlı sadə ədədlər bunları bilirik. Gəlin keçək B-də qəşəng samballı suallar işləyək. Məsələn, hə bax qəşəng suallar B-də gəlir. Müəllimə, gələn dəfəyə, yəni sabaha, mehimdən 4 dənə versən bəsinizdir mi? Amma qəşəng işləyin də, birə bir işləyin. Yaxşı? Hansı bölməli müəllim? Natural. 4 dənəsini işləyin sabaha. Məncə çatdıra bilərsiniz. Rahatdır iş 4 dənələr. Hətta 2-7 dənə rahat olur. Ay Ehtimal. müəllim, mühim olar, rahat olar. Ama təzə yoxsa Yo, köhnə? təzə mehim. Müəllimə, mehimin valla 7-yə qədər olanları sizə uyğundur. 7-yə qədər mehim, 7-yə qədər sertifikatların payına düşür. 7-dən sonra mikçilərin payına düşür. Bir də çalışın öz üzərinizdə çox işləyin. Ne qədər işləsəz xeyri bizədir. O demək deyil ki, suallar mehimdən düşür. Elə bir şey yoxdur. Sadəcə üsul çox görürük də. Bildiniz necə? Ama məsəl üçün, mən yeni topluda o sualı işləməmişəm. Gördünüz, müəllimə mənə bir sual verdi. Mən məsələn ilişə bilərdim, düzdür? Bu dəqiqə ilişə də bilərdim, pərt ola bilərdim. Amma ki, mən o üsulu başa düşmüşəmsə, bir vəziyyət tapıb çıxıb izah eləyəcəm də onu. Və siz də elə olmalısınız ki, yəni dərsi başa düşsəz, qorxmayın, nə tip sual olsa onsuz da işləyəcəksiniz onu. Sadəcə praktika cüzdə olmalıdır. Çox işləyin. Mən bir mövzunu o qədər kitabdan işləyirəm ki. İndi məsələn, bax, axşam faiz işləyəcəm. Faizdə Azərbaycan ədəbiyyatından işləmədiyim heç nə yoxdur. Şey işləyəcəm, Mustafa Yazıcı'dan inflyasiya işləyəcəm. Bir də ədəbi məsələləri işləyəcəm. Onlar qəşəng maraqlıdır. Bizim kitablarda yoxdur onlardan. Aha, yaza bildik Müəllimə, Türklərin kitabını oxuyanda başa düşmürəm. Ona görə onu işləyə bilmirəm. mi müəllimlər? Yəqin seriallara Hə, baxmamışsınız da müəllimlər. Mən çox, balaca vaxtda çox baxmışam multiklərə zətlərə. Ancaq başa düşürəm. basit düşünürəm deyə müəllimə, işləyə bilmirəm heç cürə onu. Hə, yox, biz Bütün onu kitablardan işləyirəm. hazırlayırıq. Bana Şemi mən yazmış olmuşam. mı? Amma bacarmıram onu. Hə. Hə, yox, mən məsələn başa Müəllimə, düşürəm. burada 3, 4, 5-in əçovunu tapıb bir çıxırıq. Aysa, 3'e böldükdə qalıqda 2, 4'e böləndə, Yaqubovda da var, bax bu, qalıqda 3, 5'e böləndə qalıqda 4, düzdür? Bəli, dərk elədikdə niyə? Bax, müəllimlər, həqiqətən də yoxlayın, görün, o olur mu? Deməli, olur da, niyə olmasın ki? 60 deyil, 60'dan bir çıxanda 59. Həqiqətən də 59'u 3'e bölsəz, qalıq 2'dir. Ha. 59'u 4'e Ha, bu tipi bölsəz, başa düştüm. başa Ha. düşdünüz mü? Deməli, ispat edirik, Bəli, nə doğru? bəli. Yaxşı, getdik. Bir də sizdə sertifikasiya da səhvlər düzlərə aparmayacaq. Gördünüz, eləyə bilmirsiniz. Heç olmasa variantlardan birini seçin və yaxud da ki, variantla işləyin. Yəni, onsuz da sizdə səhvlər düzlərə aparmır. Buyurun. 2-3 sizi gözləyir. Bak, güvənim Evet, belki əsas sertifikasiyaya uyğun suallardır. Amma yenə də bilmək olmaz. Çox işləyək. Yani böyle en az natural bölen 8'i olsa sert. Deyir, M ədədini, mən sizinlə yeriniz olsam praktik yolla gedərəm. Özünə bir dənə ədəd qoyaram. Nəsə elə işləyərəm. Ən Elə keçən gün. tapdım təxmini. Ha, onda yazaq mesela 2 Bak. üstü 2, 7, 3 üstü 7 2. cevap. Yok, 2 üstü 1, 3 üstü 1. Böyle 6, 36. Onda 36 mı yazalım? Yok, iyi. Mesela eyni ədədin natural bölənin Onda tapırıq 4 dört tane. Sonra bir de onun kvadratının. Səhv etmirəmsə elə başa düşdüm ben. Bak gözlüyüm, Onun mən bilsin 9'du neyin müəllimə. yerəm. Daha elə bir şey. Yo, mən sizin yeriniz olsam bilsin neyin yerəm, müəllimlər. Deyir, M ədədinin 4 natural böləni var elə. Nəyisə kvadratıdır Aha. da bu, düzdür. 4 Aha. natural böləni varsa, M də nəyisə kvadratıdır. Məsələn, Mən yazdım 2 üstü 1, bırak 3 üstü 1. Bunun qüvvət üstlerini toplayıp yox, bak. bir gəlib Yo, sonra 2 vurur. vur 3 Üstüne kimi 4. yazırsınız. 2 vur 3 kimi? Yox. 2 vur 3 kimi yazırsınız. Aha. Yəni M-i yerinə nə qoyaq ki?
M-i yerine ne koyaq ki, onun 4 natural böləni olsun. 4 natural böləni ne demek ki? 2 vur 2. 2 üstü 3 götürə bilərik də. Vermə, 2 vur 2. 2 vur 2. 4 dənə natural böləni olsun. Necə? M-in üstü 3 götürək ki, o elə götürə bilərik də, 14 dənə natural böləni olsun. Yox, M-in üstü 3 götürsən, ay müəllimə. M-in üstü, axı üstündə də 2 var, M-in üstü 6 olur. M-i 2 verir, M-i 6 verir, 1 gələndə 7. Ama 7, ama sizə 7 demir axı, deyir M-ədədinin 4 natural böləni var. M-in özünün 4, müəllimə, qulaq at. M-in 4 natural böləni var, deyirəm M-in üstü 3 olsun. Ay, ay yaşayın, bəli, M-in üstündədir, M kvadratını demir, ay yaşayın. M-in üstündə 3-dür. Elə məsəl üçün mən 3-dü 3 götürərəm, razısınız? Demir 3 natural olsun, bəli, bəli. Bu da olsun. Oldu mu? 3 də 6. 6 verir. Ən azı 7 bölənmə olur. Ayısı 6 da gəl 1, o da verir 7 dənə natural böləni. Düzdür müəllimlər? Bəli. Yes. Bəli, bəli. Ay sağ olun, qəşəng. Müəllimə onda mən səhv başa düşdüm. Məsələn mən götürdüm 2 vuraq 3, yəni 2 üstü 1 vuraq 3 üstü 1. Bunların natural bölən sayı üstləri bir toplayıb vurmurduq. Mən 2 üstü 1 nəyi? Siz emə nə götürdünüz özünüzdən? Nə verdiniz? M-i götürdüm 6. Siz də 9-dan girir axı. Biz M-i 6 götürsəz, canım gözüm, M-i 6 götürsəz, 6 nə deməkdir? 2 vur 3. Düzdür müəllimə? 1, 1. Bunun natural böləni onlar niyə olmursun ki? Baxın, 2 vur 3 neçə eləyir? 6. 6. Bunun da natural böləni 2 vur 2, 4. M-i əslində müəllimə düzdür, 6 verə bilər. 6-nın kvadratını gözləyin də. 6-nın kvadratı 36-dır. Düzdür? Aha. 36 da nə deməkdir? 2-nin kvadratı, bəlkə də müəllimə düz götürüb, baxaq görək 3-ün kvadratı. 3-ün kvadratı. O da 3 vur 3, 9. Yox, müəllimə siz düz götürməyiniz, 9. Amma biz sizdən daha balaca tapmışdıq. Müəllimənin götürdüyünü ən çox olur. Sizin götürdüyünüz ən az istəyir. Başa düşdünüzmü müəllimə? Sizin dediyiniz versiya da var. Mənim dediyim versiya da var. Başa düşdünüzmü? Siz nə qədər? İndi burada əsas məntiq nədir? Siz nə qədər müxtəlif ədəd götürsəniz cavabınız böyüyür. Amma biz M-ə gördünüz konkret 3 verdik. Niyə biz 3 vur 5 kimi düşünmədik ki M-i? Çünki bu kvadrat var. Buna da kvadrat verəcək, buna da verəcək. Başa düşdünüz nə demək? Onda böyüyür. Ona görə bəli, böyümüş olur. Ona görə mən elə bir dənə qoy sadə ədəd verim, 3 verim. Bir dəfə olsun da. Aydınlıq nə demək? Əsas. Yaxşı, bax, o 3 qəşəng saldı, maraqlı saldı. Əndirəvadi saldı. Amma bunun üçün bir dənə yol tapmışam ki, müəllimə. Müəllimə, bu bir variantı deyil. Bir variantı deyil. Mən bilmirəm. 6-dır. Mən bilmirəm. Nə qarşımda cavabı verir? 6-dır. Mən deyim, baxın, cavabı verir. Biz deyəm, işləyəmsiniz, müəllimə. Qoyun, biz də işləyək onu. Müəllimlər. Çünki mən bu sualları görməmişəm, indi gördüm. Mən sonra indi işləyək. Dəqiqə yarım hamının vaxtı var. Sonra keçəcəyik müzakirəyə. Bizim eləcə də müəllimlər ödənişli dərslərimizdə səslərin rəayət eləsəz, dərsi Zoom üzərindən açacaq. Yox, artıq səslərə rəayət etməsəniz, yox, bir müəllim o bir müəllimin sualına müdaxilə etsə, bunun qarşısını ala bilməsək, avtomatik YouTube dərsinə keçəcəyik. Amma deyim ki, sizə Zoom dərsi sizin xeyrinizədir. Həqiqətən çox xeyrinizədir. Müəllimə, əl qaldıraq cavab verək, yoxsa necə? Yox, əl qaldıracaqsınız qaldırmağa, amma ki, mən izah verəcəm. Görsəz ki, yox, mənim yolum rahat deyir. Onda əl üzü qaldırın, deyin ki, mən səndən də yaxşı yol bilirəm. Yaxşı? Oldu. Davam. Mən baxıram dəqiqə. Dəqiqə yarımdan sonra istəyəcəm sualını. Müəllimə, bu 11-ci sinif küvəndir, yoxsa 9? Müəllimə, 11-dir. 1-ci, 2-ci qruplar. Oldu. Müəllimə, bunun PDF-ini də atın da, zəhmət olmasa qrupa baxaq. Mənim gözüm üstə. Atarım, niyə atın? Çox sağ olun, Allah razı olsun. Sağ olun, sizdən də. Müəllimə, baxalım bu izaha. Keçirəm izaha. Gözləyim. Bax, əkob, əkob soruşur elə. Adı B-di, adı M-di. Bunu mən kəşf eləmişəm. Əgər əkob əkobdursa, 36 ilə 24-ün əbobunu düşünək. 12 deməkdir. Düzdür? Bax, əkob əkob varsa, əslində bunu seçim yolunla belə də eləyə bilərik, amma mən bunun üçün bir dənə qəşəng yol tapmışam. Əkob əkobdursa, mən 36 ilə 24-ün əbobunu tapıram 12.
Elə? A-mız 12-dir. Razısız məndən? A-ya 12 deyirəm. A-ya 12 deyirəmsə, E-mə neçə deyim görəsən? E-mə 24 desəm olar mı? Deyək də, qoy, nə olacaq ki? Deyək də, hələlik. Ha, Hələlik emin deyirəm mənimə, 24. Hələ ki, problem yoxdur. B-yə 36 desəm olar mı görəsən? Olur. Yaxşı, gəlin 36 deyim. İndi gəlin görək, həqiqətən də Əbob AB. Əbob AB ilə Əbob AM uyğun gəlirmi? Bax, 12 ilə 36-nın Əbobu neçədir? 12. 12 ilə 24-ün Əbobu neçədir? Yenə 12. Gördünüz mü? Yarada bildim bu 12. Əbobu. Hissələdiniz? Aha, bəli. Ay yaşayın. Deməli müəllimlər, onda mən B-mə rahatlıqla, belə ürək rahatlığı ilə deyərəm 36. E-mə də demişəm 24. Eləmi müəllimə? Aha, Sadələşdirərəm. 2-də 3. 12-yə bölərəm 3, 12-yə bölərəm 2. Aydın oldu mu? Mən onu düzdür B variantı almışam. Mən Maki Brosu belə yani sual yaranmıştı beynimde. Deməli ha, Hə, başa düzdür. düşdüm Amma ikisi də əbob-əbob olsa çox düşünəcəksiniz. Yaxşı, bu mən də xeyli fikirləşmişdim. Sonra Ha, planladım. tamam. Dedim, abi, qəşəng bir yol var ki. Yaxşı, 4 və 5-i yazın. Müəllimlərin bizi çoxu nəyə aldanır, mən sizə deyim də. Bizim bu ümumiyyətlə mehem qrupumuz var, mehem toplu qrupumuz. Həqiqətən, yəni Allah şahiddir ki, biz orada aktivik də. Kim sual atsa kömək eləyirik. Həqiqətən video izahları atılır, düzdür müəllimlər? Yəni həftədə bir dəfə də dərs olacaq da. Mənim Bir saat yaxın. bu qrup hansı qrupdur? MHM qrupu sizin. Mehem Bilmirik. qrupu. Onu da. Mehem atarım. Orada Zəhmət olmayacaq. biz sistemli mehem işləyirik. Amma ki, müəllimlər bəzən fikirləşirlər ki, ödənişsiz qrupa qoşulum, imtahana hazırlaşacağım. Ödənişsiz qruplarda sistemlə gedilmir dərslər. Bir də gördün sən, indi məsəl üçün mən faizdəyim. Mən durub ki, məsəl təzədən natural ədəd keçməyəcəm ki, düzdür? Artıq qrup getdi qabağa. Bax, o şeyləri var da qrupların. Aha, deməli, yəni ən yaxşısı sistemli hazırlaşmaqdır. Bel əbob abi, yazdınız mı müəllimlər bunları? Hə? Dördü yazdıq mı? Yox, mən bunu hə yox, Yazma. dayandım mən burada Məlumə, üzr əgər açıq istəyirəm. tərtibdə yazarsan, Məlumə düz Əbu müəllimə Babi yazarsan. bərabərdir kök atı AB bölüşü. Bizə dəqiqə, xahiş edirəm, səslərə riayət eləyək. Əbu Babədə yazacaqsınız kök atda AB. Nəsə yazıram kök atda C-də. Belə yazıram daha rahat olacaq. Sonra Əçob Babəni də yazıram A, B, C. Elə müəllimlər. Bərabərdir 10 AB bölə 3. Hər tərəfi kök atda AB-yə neyləyək? Böyle. Öyle. Getsin də düzdür. Getsin. Gitti. Getdi. Aha. Müəllimlər, yerdə qaldı nə? 1 bölə kökdə C. Üstə gəlinsin. Kök atda C. Bərabərdir 3-də 10-a. 3-də 10 da nə deməkdir? 3 tam 3-də 1-ə. Razısınız? Məndən razı olan var? Ay sağ olun. Bəli. İndi burada da Bəli. C hərfidir. Ay Bəli. müəllimlər, özümü niyə yorururam ki? C-yə 9 deyə bilmərəm bəyəm. C-yə 9 Bəli, desəm. kök, hə, tamı 9 çıxsın. deyə. Ədə 3-də Dəqiq, gəl çıxır. 3-də 1 olur. Ay Hadi sağ sen. olun. Da gedib nə bilim kvadrat tənliyə eləyim, irasanaqdan azad eləyim. Nəyimə lazım? Aha. Məlumə, indi əgər bu yadınıza düşməsə də çıxış yolu ancaq kvadrat tənliyidir de. Mən də Qadın kvadrat müəllimə, tənliyə kök atda gəlirdim. 3-də 1 olur irasanalıqdan tabii. azad edin. Dədə baba yoluna Hər gedin. tərəfdə hər kökdə C bura. Hər tərəfi kvadrata yüksəldim, hə. Əlbəttə ki. Yaxşı, yazın 5-ci sualı. Güvənlə topunu gözü yumulu rahat dərk edərək işləsəz, əslində 30 riyaziyyat yaza biləcəksiniz. 30 riyaziyyat deyirəm ha. Mən özüm üçlüyündə biz buradayıq axı 60 Amerika. Məndən çoxu dərsə gedə bilmirəm. Beraber 3-4 bırakıyoruz. Beraberdir. 4. Aha. Beşinci de en üstte gelek bir. Bir üstte gelek bir. Beraberdir 10. Beraber de 12 Bir ilek. Yeni dakika. tapak bir. Müəllimə, bunu mütləq. Bak, yenə deyirəm. Güvənin və toplumu dərk edərək möhtəşəm işləsəz, 30 dənə riyaziyyat yaza bilərsiniz.
Bak bir şey. Düzenli PDF'i göndərərsiz də onu qurban. Mən də Məndə yox göndərərəm. yoxdur. Bak qulaq asın. Deyir ki. Zəhmət olmasa. Əlbəttə göndərərəm. Bir variant Məlmə lazım. baxın. Səbirli olun zəhmət olmasa. Mən heç sizə deyirəm ki cavab A və B-dir. Heç mən elə izah eləmişəm mi? Yox. Gəlin onda baxaq izaha səbirlə. Natural bölənlərin sayı deyəndə N plus 1 vurulsun. Vurulsun. Bu da 1'dir də. 1 üstə gəl 1. Düzdür. Bərabər də 12 olarsa, tənliyi həll eləsəm, n-imiz olacaq 5. 4. 4 niyə? 4, bəli. 4 üstə gəl 1. Yox, 4 yox, 5 ey ay müəllimə. 5, 5. 5, hə, 5, 5, hə. 4 nədir? Hə, 5, hə. Bu oldu mu? Hərf oldu 5. Baxın, b bərabərdir. 2 üstündə n minus 1. N-imiz 5-dir elə. 5-dən 1 çıxan 4. 2 üstü 4, vur 3. Deyir, natural bölənlərinin sayda özümü niyə yoruram ki? 4 üstə 1 gəlirəm 5. 1 üstə 1 gəlirəm 2. 5 vur 2, 10. O da niyə eləyirəm? Natural bölənlərinin sayı düsturu var da. A plus 1, B plus 1, C plus 1. Bu elə düsturumuz var. Ona görə. Aydın oldu mu? Aysan. Yaxşı, getdik. Gedək. Gedək 6-cı su. 6-cı sualın yolunu desəz bəsimizdir. Yolunu deyin görüm. Ya, həll etməyə ehtiyac yoxdur. Bir dənə yolunu desəz yetərlidir. Nə edəcəksiniz? Şərt A vur B olur. Məxrəc A vur B olur. Üstür var da. Əkobun, əbobun hası. Elə bir A vur B bölərsək yazaq. Ay son. Müəllimlər, yəni biz ondan... A vur B bölərsək. Obisində AB'lər, AB'lər gedirsiniz, C'lə oradan tapmaq olur. Məlumə, belə deyək də, yəni loru dildə deyək ki, apar düsturu yerinə qoy, hesablat. Düzdür. ABC, üstə gəlinsin, AB böləkci. Day, bunu eləyəcəksiniz də. O da bölünsün, A vuraq B. Bərabərdir 5 tam 10'da 2. Sözü da bundan sonra da hesablama işlərdir. Aydın oldu mu? Yəni, burada bizə lazımdır C'ni tapmaq. Ortaq olmayan sadə vuruqların hasili C deməkdir. C'ni işləyib tapacaqsınız. Aydın oldu müəllimlər? Aha. Bəli, aydındır. Aha, keçək 7-8-ə. Deyirəm, hələ biz sizlə il boyu nə qədər görüşəcəyik. Hələ müsahibələrimiz olacaq inşallah sertifikasiyadan keçən kimi. Eh, yay da birlikdəyik hələ. 7-8. Allah can sağ olun. Amin, inşallah. Tək sağlıq olsun. 7-8. 7. 7-3-3. Mərmər kənar səsləri bağlayın, zəhmət olmasa. Sabahların üçüncü gündür, beşinci gün elə. Sabah mənim saat 8-də kurikulum dərsim var. Saat 10-un yarısında. Saat 10-da riyaziyyat qrupumuzda dərs var. Şey dərsidir. Natural ədədlərin başdan ayağa təkrarıdır. A-dan V-yə hər şeyi təkrarlayacağıq. Sonra müəllimlərə suallar verəcəm. Bazar yüzdə adı olmaq eləyəcəyik. Gələ bilərsiniz istəsəz. O dərs də Zoom-dadır. Yox, o dərs kütlə böyükdür. Zoom-da yox, YouTube-da eləyəcəyik. YouTube-da? Hə, link atarsınız da onda. Baş tutaram ya. Kurikulum qrupumuzda varsınız? Bəli. Xeyr, mən yoxam. Onda linki atıram qrupumuza. Amma siz də paylaşın linkimizi. Bir də Mehemin də linkini atıram. Mehem işlədiyimiz qrupun da linkini atıram. O birində. Yaxşı, yazın siz. Mən linkləri atacam yavaş yavaş. Qrupumuza atıram linki. Mən bir aldım. Yaxşı, müəllimə. İzah edeyim də. Deməli, nə eləyəcəyik? Gəlin, baxaq. Deyil, A və B-dədən ortaq olmayan sadə vuruqlarının hasili... Ha, mən 8-ə baxmışam. 7-yə baxıram hələ, sonra 8-ə də baxacaq mən. 42-dir, 42-dir. Deyir ki, bay səbirli olun. A və B dədən ortaq olmayan sadə vuruqların hasili 5-dir. Yəni, C bərabərdir 5-ə. Əvvəl 7-də olarsa, A işte gəl B cəmini tapın, deyir. Mən nətər tapa bilərəm, ay, ortaq olmayan sadə vuruqların hasili. Deməli, bu A-ya mən 5K deyərəm. Düzdür, müəllimlər? B-yə də mən, məsələn, 5Z deyərəm. Razısınız da məndən. Ay, müəllimlər,
5 K ilə 5 Z-dən belə deyək də, əbobu neçə deyir? Hə, əbobu 7 deyir. Əslində 7 K, 7 Z. Düzdür? Yəni, bunların əbobu 7 çıxır da. Orta qol mənsadə vuruqların hasili 5-dirsə, 5-i ancaq 5 vur 1 kimi yaza bilərik də. Başqa bir şey yazanmarıq ki. Ona görə bu C. Məsələn, sizə desəydik ki, orta qol mənvuruqların hasili 15-dir. Onda siz 15-i 3 vur 5 kimi yaza bilərdiniz. Qarşıqlı sadə ədəd kimi yazardınız. Daha yaxşı olardı. Amma indi görürsünüz ki, C təbələm tək qalıb 5-dir. Deməli, 7 vur 5, A-mız 35 imiş. O biri də, nə deyir orada? O biri, bizə de alıbələdən orta qol mənsadə vuruqların hasili olarsa, A səqəl B cəmini hə, tap deyir. Məlmə. Orta qol mən biri də 1-ə vururam. 7 vur 1, 7-dir. Aydın oldu mu nə demək istəyirəm? 1-i 35 imiş, 1-i 7 imiş. Həqiqətən də, həqiqətən də baxın. 35 ilə, yəni 7-nin əbobu nə verir bizə? Əlbəttə ki, 7 verir. Orta qol mən sadə vuruqların hasili bizə nə verir? Həqiqətən də sadə vuruqlara ayırın. Görəcəksiniz ki, nə verdi? Baxın, orta qol mən vuruqların hasili bizə nə verdi, müəllimlər? 5 verir də. Deməli, onda bizim cavabımız nə imiş? Ədədin 1-i 35 imiş, o 1-i də 7. Yəni, cavab elədi 42. Aydın oldu mu? Aydındır mı? Oldu. Yəni, o C-ni parçalayıb bunlara verdim də. Məsələn, C 40 olsaydı, mən 40-ı yazardım 5 vur 8 şəklində. Niyə mən 20 vur 2 kimi yazmıram? Axı, qarşılığı sadə də deyir. Nömrə 8, buyurun. Burada qalıqlarla işləmək, qalıqla işləmək lazımdır, mən elə gəlir. Mən o günəl qayda da öyrətmişdim. Ona siz dediniz yolla getirmək olar da mənim. Keçən dəfə dediniz qalıq 2, kimin üstü 8. Bax, gəlin sizə bir şey deyim. O mod məsələsi ilə də getmək olar, mən öyrətdiyim. Amma bir damcı da rahat da yol var. Yəni, bu misal üçün də. 7-ni 5-ə bölərəm. Yox, qulaq asın. 7-ni 5-ə bölərəm. 7-ni 5-ə bölərəm. Qalıq 2. Qalıq 2. 2 üstü 8 yazaram. 2 üstü 8-i yazaram. 2-ni üstü 4. Üstü 2 kimi. Düzdür. 2 üstü 16. Bax, bu nə eləyir? 2 üstü 4, 16 demək deyil. 16. Elə? Bəli. 16-nin 5-ə böləndə qalıq 1-dir. Mən niyə 16 elədim? Mən elə elədim ki, qalıq 1 olsun. Başa düşdünüzmü məni? Aydındırmı müəllimlər? Müəllimlər? Mənim dediyim yolla da eləyə bilərsiniz. Problem yoxdur. O günləri mod məsələsi öyrətdim. Sadəcə, bəzən elə misallar var ki, onun yolu daha rahat bu biri yolla da gedə bilərik. Məsələn, 7-ni 5-ə böləndə qalıq 2, 49-u 5-ə böləndə qalıq 4, eləmi? 7-nin kubunu, deməli, 5-ə bölsəz, qalığı neçə alacaqsınız, deyim də sizə, 3. 7 üstü 4-ü 5-ə bölsəz, qalığı neçə alacaqsınız? 2, vur 2, vur 2, 1, elə? Deməli, 4-cü addımda dayanırsınız. Mən sizə demişdim, axı, qalıq 4 olanda dayan. 8-i bölürəm 4-ə, görürəm ki, qalıq qalmadı. Qalıq qalmadısa, axırıncı periyoddakı cavab bizim cavabımız deyilmi? Ay, sağ olun. Başa çıxdınızmı? Yenə də o biri gəldi, aldıq. Deməli, gördünüz ki, qalıq 1 oldu, dayan. Gördünüz, qalıq 0 oldu, dayan. Gördünüz ki, qalıqlar təkrarlandı, dayan. Yadınıza gəlir bu qayda, modda o günləri öyrətdim. Niyə mənə lazımdır bunlar? Bunlar mənə periodu tutmağa kömək edir. Məlumlar, periodu tutmağa kömək edir. Yəni, bu mənə köməyi nədir ki, sənin periodun 4-dür. Hər 4 dənədən bir qalıq təkrarlanacaq. Ürəyiniz istəyir, yoxlayın. Hər 4 dənədən bir qalıqlar təkrarlanacaq. Yenə 2, 4, 3, 1, 2, 4, 3, 1, belə gələcək. Yəni, bu ona kömək edir bizə. Aydın oldu mu, müəllimlər? Müəllimlər, ev tapşırığı mən sizə nə verəcəm? Gəlin, onu deyim, çünki birazdan dərsimiz bitəcək. Ev tapşırığı mehemdən 4 dənə testi işləyin sabaha. Bir də Güvəni mənlə işləmək istəyirsiniz sabahları bunun qalanlarını. Yoxsa özünüzə verin. Bəli.
Mən işləyək hə. Evə verin, evdə işləyək. Evə verirəm, amma problemlərinizdə YouTube-a baxmaq yoxdur ya. Mən evə də verin. Evə verin, evdə işləyək. Evə verirəm, amma YouTube-a baxmırsınız, yaxşı. Bax, özünüzə söz verin ki, YouTube-a baxmayacaq. Çünki o sizi tənbəl işləyir. Mehmet bir ama zahmet olmasa şeklini atarsınız da grupa. Mənim kitabım yoktu. Ben de size yoktu. Ev tapşırığını bir de deyin. Məlimler, YouTube'a ne zaman bakırsınız? Lah belə məcbur qalanda baxın. Bax, mən Mehmet'in bütün videoları var deməli onlar kanalımda. Ama görürsünüz mü? Mən demirəm. Get bax, get bax. Tez olana bax. Demirəm ki. Öyrənin. Gördünüz ki, iliştiniz onda baxın. Bax, belə laf çarəsiz qalanda. Məlimler, evə verirəm. Bax, güvənin besi nə qalıbsa o. Bir də mehim, natural adətlərdən 1, 2, 3, 4. Yəni, 1-dən 4-ə qədər. Yadda saxlaya bilərik bunu yəqin ki. Yaxşı. Haydi müəllimlər, 9-cu sualı yazın görüm. Naturallarda düsturu yaxşı bilsəz. Bir də ki, taktikalarınız olsun. Naturallardan sizə deyim, 3-4 dənə sual gələcək. Haradasa 3-4 dənə yox, 5 dənə sual naturaldan gəlir. 4-5 sual. Mən burada əbov AB bərabərdir, kök altı AB böləsi, kök altı AB-lər gedir, C bərabərdir 3. Ay, C bərabərdir yox, 9. Çünki siz kök altı. Kök altı C bərabərdir 3, C bərabərdir 9. Tələsdiniz, tələsməyin müəllimə. Bir də cavabı zəhmət olmasa siz deməyin, qoyun başqa müəllimlər də fikirləsin. Kök altı AB bölə C idi də, bir kökün altı, düzdür. Bərabərdir AB, mən tükanadaşım niyə belə ayırıyorum? Götürün meyvə var. Bunlar getdi. 1 bölə köşdə 3 bərabərdir 3-də 1-ə. Çarpaz vursaq, müəllimlər, 1 bölə C. Kök altı C bərabərdir 3-ə. Hər tərəfi kvadrata yüksəlsək C bərabərdir 9. Cavab C. Orada əbobun düsturun qoyduq da müəllimə. Bax, bunu bilmirdim mən. Düsturu qoyduq yerinə bərabər yerdir. Yəni, heç bir qeyri. Bax, bu da onun xalası oldu. Yenə düstur qoyub eləyəcəksiniz. Hə, düsturu qoyduq. Bu, məsələn, 11-ci sual rahat ibtidailələrin etdə biləcəyi sualdır. Məsələn, 11-i eləyin görüm. Görmən 30 yüz qalıb 5. Mərhəmə, ürəyinizdə oxuyun zəhmət olmasa. Baş. Başınız arasın. Yaza bildik mi? Rahat sualdır müəllimlər. İbtidailərin işlədiyi hər günkü suallardandır. Aha. Çətinməməniz aha. Mən bir-bir tapdım. Yox, yolun tam bilmədim. Yox, müəllimə. Baxın, bölünən 33. Bölünən 33-dür. Bunu ibtidailər qəşən gelir. Böləni bilmirəm. Qalıq 5-dir. Olarsa, bölənin mümkün qiymətləri cəmini tapın, deyir. Məlumə, qalıq 5-dirsə, siz bilirsiniz ki, bax, siz bilirsiniz ki, qalıq 5-dir, düzdür. Qalıq 5-dirsə, demək, sizin böləniniz 5-dən böyükdür. Amma bir şeydə diqqət böyükdür. 33-dən çıxaram 5-ini, eləyə 28, düzdür. 28-in natural bölənləri hansıdır? 28-in özüdür. Düzdür? Hə, oradan gəlmişdim, oradan o tərəfi. 28-in özüdür. Sonra nə ola bilər? 14 olsa, elə müəllimə, 14-də gedər. Sonra 7 ola bilərmi? 7. Ay, sağ olun. İndi başa düşdünüzmü mənə deməyiz? İndi qulaq asın. 7 olsa, diqqətli olun. 7 olsa, bax, deyə, bəli, bəli deyirsiniz, amma diqqətlə qulaq asın. 33-ü 28-ə bölsəm, qalıq 5-dir. 33-ü 14-ə bölsəm, qalıq 5-dir. Bəs yaxşı, mən 33-ü 7-yə böləndə yenə də qalıq 5 alıram. Bəli, heç bir problemi yoxdur. 21 səqəl 28, bəli müəllimlər, cavab elədi 49. Yəqin ki, 49 həbədə də var. B variant. Aydın oldu mu müəllimlər? Belə daha rahat yoldur. İbtidailər bunu qəşəngcənə işləyə bilirlər əslində. Çətinliyiniz yoxdur ki? Zəhmət olmasa bir dəfə deyində mən telefon zəng gəldi, səs itdi burada. Mən dərsin sonuncu dəqiqəsində də qalacaq bu. Nə edək? Buradan 33-dən 5 çıxdıq, 28.
28'in natural bölümlerini tapdıq. 28, 14 ve 7. Topladıq axırda bunları 49 elə. Sağ 49. Oldu mu? Yani müəllim orada bir bayaq dediniz ya, yani diqqət. Yani həmişə qoyaq yerinə də birdən elə olar ki, qalıq 5 olmaz. Onu nəzərdə tutduz bayaqları o söz. Əslində olmayacaqdı. Problem olmayacaqdı. Çünki misirləridir də 7-nin. Sadəcə mən dəqiqlik üçün yoxladım, heç yoxlamaya bilərdim. Yoxlamaya bilərdim. Yaxşı. Amma bəzən elə hallar olur iddialarda ki, yoxlayanda görürsən ki, qalıq o gəlir çox çıxır, az çıxır. Amma diqqətli olmaq lazımdır. Yaxşı. Müəllimlər belə eləyirik. Güvəndən qalanlar mehim 1-4. Sabah Allah qoysa saat 8-də ödənişsiz kurikulum dərsi var. Qrupdan soruşun, dərsin adı nədir? Mənim videolarım da var, baxın. Və sonra Allah qoysa bir də saat 10-da riyaziyyat dərsi var. O da natural ədədlərdən danışacaq. Yəni həm sınaq işləyəcəyik, həm sual cavab eləyəcəyik, hamımız birlikdə. Türk kitabından suallar da verəcəm. Yaxşı mı müəllimlər? Görüşərik Allah. Yaxşı mən. Oldu. Sağ olun. İnşallah. Sağlıqla qalın. Sağ ol. Sağ ol.